bu gece dünyanın göz okyanın o tayına dikilmişti. Obama Irak ve Suriye'de kök salan IŞİD terrorçularını məhv etmək üçün kongresdən razılıq almağa hazırlaşır. Hələ razılıq verilməsə də Birleşmiş Ştatların təyyarələri terrorçuları bombalayırlar. İndi hər kəsi maraqlandıran odur ki, Amerika bu istiqamətdə daha hansı addım ata bilər. Amerika Birleşmiş Ştatlarının prezidenti Barack Obama ölkəsinin İraqda silahlı qruplaşmaya qarşı mübarizə strategiyasını açıqlayacağı ərəfədə həm demokratlar, həm də Respublikaçılar partiyasından olan kongres liderləri ilə görüşüb. Ağ Evin mətbuat katibi Josh Earnest'in məlumatına görə Obama qanunvericilərdən terrorçularla mübarizə strategiyası üçün dəstək istəyir. Lakin Ağ Evin açıqlamasında Obamanın İraq və Suriyada fəaliyyət göstərən silahlılara hərbi müdaxilə üçün rəsmi icazə istəyib istəmədiyi barədə məlumat verilmir. Birleşmiş Ştatlar artıq İraqda terrorçu qüvvələrin mövqelərini avia zərbələr endirir. Bu əməliyyat İraq hökumətinin xahişi əsasında və Birleşmiş Ştatlar Kongresinin rəsmi icazəsi olmadan həyata keçirilir. Lakin Barack Obamanın təyin edəcəyi missiyanın daha geniş miqyaslı ola biləcəyi və Suriyanı da əhatə edəcəyi gözlənilir.